Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördü. Əvvəlcə anonslara nəzər salaq. Qarabağın erməni sakinləri növbəti dəfə Laçın sərhəd buraxılış məntəqəsindən maniyyəsiz keçid etdilər. Narkotiklə mübarizəyə davam. Xəzərin İran sahilindən 93 kilogram narkotik gətirən şəxs saxlanıldı. İsti yay günlərində hər kəsi maraqlandıran sual. Həftə sonu hava şəraiti necə keçəcək? Cavab birbaşa bağlantımızda. Bugündən Birləşmiş Ərəb Əmirliklərinə vizasız gediş-gəliş rejimi tətbiq olundu. Donetsk vilayətinin Liman şəhəri atəşə tutuldu. Ölən və yaralananlar var. 30 illik diplomatik əlaqələri olan Azərbaycan-Albaniya münasibətlərində yeni mərhələ başlayıb. Ötən gün dövlət başçıları Bakıda mühüm bəyanatla çıxış etdilər. Siyasi diyaloqu daha da gücləndirən Azərbaycanla Albaniyanın müxtəlif istiqamətlərdə, o cümlədən enerji sayəsində xalqlarımıza və ölkələrimizə böyük fayda gətirəcək hədəfləri müəyyənləşib. Mövzunu əməkdaşımız Südabə Cahangirli davam etdirir. Azərbaycan uğurlu xarici siyasəti nəticəsində beynəlxalq aləmdə rolu və nüfuzu ilə yanaşı dostlarının da sayı artır. Albaniya bizə o dost ölkələrdəndir ki, beynəlxalq qurumlarda xalqımız üçün həyata vacib məsələlərdə hər zaman Azərbaycanın haqlı mövqeyini ədalətə dəstəkləyir. Ötən ilki Frankofoniya sammitində Azərbaycana verdiyi dəstəyə görə mən cənab prezidentə və Albaniya hökumətinə artıq öz minnətdarlığımı bildirdim. O vaxt Frankofoniya təşkilatının üzv dövlətlərindən biri yekun sənədə bir bəndi əlavə etmək və qəbul etdirməyə cəhd göstərdi. Bu, anti-Azərbaycan mahiyyəti olan bəndidir. Albaniya həmin bəndi bloklayan ölkə oldu. Bu addım dost Albaniyanın ölkələrin ərazi bütövlüyünə və suverenliyinə, beynəlxalq hüququn əsas prinsiplərinə sadiqliyinin təzahürü idi. Sözsüz ki, Azərbaycan da bu kimi addımları, ədalətin dəstəklənməsini yüksək dəyərləndirir, cavabsız qoymur. Ağır dövrdə köməkliyin göstərilməsi xalqlar və dövlətlər tərəfindən unudulmayan jestdir. 2019-cu ilin noyabrında baş vermiş faciəvi zəlzələdən sonra Azərbaycanın Albaniyaya olan dəstəyi də həmin qəbildəndir. Mən Prezident Əliyevə həmin çətin günlərdə yanımızda olduğuna görə bir daha təşəkkürümü bildirdim. Əsl dost dar gündə tanınar. Dövlət başçılarının Bakıda səsləndirdikləri bəyanat bir daha göstərdi ki, dünyada ölkəmizlə müxtəlif istiqamətlərdə, o cümlədən enerji sahəsində əməkdaşlığa maraq olduqca böyükdür və bu istiqamətdə yeni hədəflər müəyyənləşir. Azərbaycan Avropanın enerji təhlükəsizliyinə verdiyi misilsiz töhfədən, reallaşdırdığı TAP-TANAP kimi nəhəng layihələrdən dost Albaniyada faydalanır. TAP artıq birləşmiş uğur hekayəsidir. Albaniyanın TAP-dan faydaları həm iqtisadi baxımından, həm də regional enerji çıxışı və qovşağı kimi strateji əhəmiyyətinin güclənməsi baxımından çox olub. Adriatik ionik qaz kəməri Albaniyanın regionda qaz paylayıcı kimi roluna daha çox töhfə verəcək. 2023-cü ildə Avropa İttifaqına üzv olan daha çox ölkə Azərbaycandan təbii qaz alacaq. Albaniyanın qazlaşdırılması layihəsi üzrə də işlər planlaşdırıldığı kimi gedir. İlin sonuna dək bizdə artıq bu layihənin texniki iqtisadi əsaslandırılması olacaq. Bundan sonra isə ümid edirəm ki, biz dərhal investisiyalara başlayacağıq. Bu,
qaz paylayıcı şəbəkəsini qurmaq üçün Albaniyaya yatırılacaq xalis Azərbaycan investisiyası olacaq. Həmçinin biz infrastrukturumuzu Albaniyadan qonşu ölkələrə necə genişləndirəcəyimizi də müzakirə etdik. Hər zaman Azərbaycan ərazi bütövlüyünü və Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının qətnamələrini icrasını dəstəkləyən Albaniya bugün regionda uzun müddətli sülhün yaranması ilə də bağlı dəstəyini açıq şəkildə ifadə edir. Azərbaycanın Tiranada, Albaniyanın isə Bakıda səfirliyin açılması ilə bağlı verilən qərarlar təsdiqlədi ki, ölkələrimizin ikitərəfli əlaqələri inkişaf etdirmək, xalqlarımızı yaxınlaşdırmaq, siyasi dialoqu möhkəmləndirmək üçün güclü iradəsi var. Qarşılıqlı ticarətin artırılması, müxtəlif sahələrdə əməkdaşlığın inkişafı üçün mövcud potensial nəzərdən keçirilir. Azərbaycan sərmayədarları Albaniyada istər turizm, istər kənd təsərrüfatı və ya hər hansı digər sahədə sərmayə layihələrini ciddi araşdırmağa hazırdırlar. Hesab edirəm ki, gələn aylarda bizim bu haqda daha çox məlumatımız olacaq və həmçinin münasibətlərimizdə yeni səhifə açılacaq. Xalqlarımızı daha da yaxınlaşdırmaq üçün tezliklə Albaniyada Azərbaycan Mədəniyyət Həftəsi də keçiriləcək. Bütün deyilənlər bir daha təsdiqləyir ki, Azərbaycan-Albaniya münasibətləri qarşılıqlı xoşniyyət və əməkdaşlıq ruhunda konkret fəaliyyətlə yeni mərhələyə qədəm qoyur. Südabiyə Cangirli, ASTV Xəbər. Görüz Xankəndi istiqamətində Qarabağın erməni sakinlərinin Laçın sərhəd buraxılış məntəqəsindən növbəti maniyyəsiz keçidi həyata keçirilir. Eyni zamanda Beynəlxalq Qızıl Xaç Komitəsinin Qarabağın tibbi ehtiyacları olan 17 erməni sakinini Laçın yolu ilə sərhəd buraxılış məntəqəsindən Ermənistana təxliyəsi baş tutub. Qeyd edək ki, Laçın sərhəd buraxılış məntəqəsindən erməni əsilli şəxslər heç bir maniyyə ilə üzləşmədən günün istənilən saatında istifadə edə bilirlər. Onların nəzarət buraxılış məntəqəsindən rahat keçdiyi üçün hər bir şərait yaradılıb. Kəlbəcər faydalı qazıntı yataqları, səfalı təbiəti ilə yanaşı, isti su mineral ehtiyatı ilə də məşhurdur. Yerdən qaynayaraq çıxan bu bulaqlar 58,8 dərəcə hərarətə sahibdir. Kəlbəcərin isti su qəsəbəsindən birbaşa bağlantımız var. Əməkdaşımız Ayşən Cümşüdova mineral maddələrlə zəngin olan isti sudan ən son görüntüləri bizə təqdim edəcək. Salam Ayşən, eşidirik səni. Salam, hər vaxtınız xeyir olsun. Kəlbəcərdən salamlayırıq sizi. Kəlbəcəri özəl və gözəl edən bir çox fərqli məqamlar və məkanlar var. Elə biz də həmin məkanlardan birində İsti Su qəsəbəsindəyik. Burada Kəlbəcəri dünyaca məşhur edən İsti Su yerləşir. Elə arxa fonda da bunu operatım sizlərə göstərir. İnsanlar da gəlir məhz bu İsti Sudan yığaraq aparırlar. Onu da qeyd edim ki, tarixə əsasən bu İsti Su 1138-ci ildə zəlzələ nəticəsində qabarmalar və çatlamalar nəticəsində meydana gəlib. Burada ümumilikdə 12 bulaq var və ən böyük bulaq 8 metr hündürlüyündə vurur. Onu da qeyd edək ki, məhz bu isti suyun tərkibində xeyli sayda minerallarla zəngindir. Belə ki, burada karbon qazlı, sulfatlı, natriumlu, xloridli tərkibi var və bu da qaraciyərə, öd kisəsinə, mədə bağırsaqlara, sinir sisteminə, digər xəstəliklərə, xüsusilə də dəri xəstəliklərinə olduqca faydalıdır. Və onu da qeyd edək ki, isti su sanatoriyası işğal dövründə istismara da məruz qalıb və ermənilər buradan qablaşdırılaraq müxtəlif adlarla deməli bazarda satışa çıxarıblar. Onu da qeyd edim ki, məhz isti su bu qədər faydalı olduğu üçün 1928-ci ildə sanatoriyada fəaliyyətə başlayıb bu ərazidə. Elə arxada da biz həmin o qırmızı binayla görürük. Həmin o qırmızı bina isti su sanatoriyası yasıdır ki, 1928-ci ildə inşa edilib və sanatoriya kimi insanların istifadəsinə verilib və bir neçə korpusdan ibarət olub. Lakin 30 illik işğal dövründə məhz həmin sanatoriyada vandallığa məruz qalıb və demək olar ki, artıq quru divardan başqa bir şey qalmayıb. Lakin ölkə başçısının tapşırığına əsasən yenidən qurma işləri nəticəsində məhz bu sanatoriyada inşa edilib, yenidən inşa olunub, Kəlbəcər sakinlərinə istifadəyə, fəaliyyətə veriləcək. Hələ ki, bizim sizə Kəlbəcərdən çatdırmaq istədiklərimiz bu qədədir. Buyurun, söz yenidən sizdədir. Çox sağ ol Ayşən, ətraflı məlumata görə.
ASTV Xəbərin reportör komandası Balagöyçə sahillərində olub və buradan xüsusi reportaj hazırlayıb. İndi həmin reportajın anonsunu təqdim edirik. Bu yollar bizi hara aparır? Hansı tərəfdə o tərəf? Göyçə mahalına. ASTV Xəbər komandası Göyçəyə doğru. Haralıdır. Göyçənin hansı kəndindən Ağkilsədən. Yenidən Bala Göyçə gölünün sahilində. Bu kəndə xoş gəlibsiniz. Suyun da səviyyəsi artıb. Gölün ətrafında baş verən hansı hadisələr sizi heyrətə gətirəcək? Bu axşam saat 20-də ASTV Xəbərdə. Hörmətli tamaşaçılar, Göyçə Gölü sahillərindən hazırlanan xüsusi reportaja bugün ASTV Xəbərin saat 20 buraxılışında izləməyi unutmayın. Donetsk vilayətinin Liman şəhərinin Rusiya ordusu tərəfindən atəşə tutulması tələfata səbəb olub. Ukrayna Daxili İşlər Nazirliyinin məlumatına görə 8 nəfər həlak olub, 13 nəfər xəsarət alıb. Ötən gecə Ukrayna ərazisi növbəti dəfə İran istehsalı olan dronlarla hücuma məruz qalıb. Hərbi hava qüvvələrinin yaydığı məlumata görə 5 pilotsuz uçuş aparatını vurmaq mümkün olub. Rusiya ordusunun ümumilikdə neçə dron buraxdığı açıqlanmasa da, Ukrayna tərəfi onların bir qismini vura bilmədiklərini etiraf edib, itkilərin olmadığı bildirilir. Miqrasiya siyasəti ilə bağlı fikir ayrılıqları Niderlandda hökumət böhranına səbəb olub. Bir neçə ayda miqrant axınının qarşısının alınması istiqamətində danışıqlar aparan koalisiya hökuməti bu sayədə islahatlarla bağlı razılığa gələ bilməyib. Başnazir Mark Rutte istefa ərizəsini krala təqdim edəcəyini açıqlayıb. Yeni kabinet formalaşana qədər Rutte-nin rəhbərliyi etdiyi hökumət öz vəzifələrinin icrasını davam etdirəcək. Viza almadan Azərbaycan vətəndaşlarının gedə biləcəyi ölkələrin siyahısına daha biri əlavə olunub. Artıq Birləşmiş Ərəb Əmirliklərinə də vizasız səfər etmək mümkündür. Bugündən Azərbaycandan Birləşmiş Ərəb Əmirliklərinə vizasız gediş-gəliş rejimi tətbiq olunub. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. İki ölkə arasında vizasız yaşamaq üçün 90 gün vaxt verilir. İrandan Azərbaycana 93 kilogram narkotik gətirilməsinin qarşısı alınıb. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində Xəzər dənizinin İran sahillərindən ölkəyə narkotik vasitələri qaçaqmalçılıq yolu ilə gətirən əsas şəxslərdən biri saxlanılıb. Masallı rayon sakini Rafiq Ağayev narkotiklərin qanunsuz dövriyyəsini təşkil etdiyi üçün saxlanılıb. Sabunçu rayonu ərazisində onun avtomobilinə və üzərinə baxış zamanı 74 kilogram marifana, 11 kilogram tiryək, 8 kilogram metafetamin və 30 ədəd narkotik tərkibli həb aşkar edilib. Narkotik vasitə kütlələri ölkəyə dəniz yolu ilə gətirildiyi üçün xüsusi plastik çəlləklərdə qablaşdırılıb. Saxlanılan şəxs narkotik vasitələri İran vətəndaşı, şəxsiyyəti istintaqla araşdırılan Kazım adlı tanışının vasitəsilə Sabunçu rayonunda gizlədilən yerdən maddi gəlir əldə etmək məqsədi ilə götürdüyünü bildirib. Üzərinizə naşır olmamışdır. Nahardan əldə etmişsiniz? İran vətəndaşı vardı. Adı nədir? Kazım bir aydır tanış olmuşdur. Bunu hardan götürmüşsünüz? Bunu yabraqdan. Kütlələri götürüb nəyi yiyəcəkdiniz? 20 arası 2-3 kilometre yedim, yeri böyüceydim orada, gelip götürecektim. Fakla bağlı cinayet məcəlləsinin müvafiq maddəsiyle cinayet işi başlanılıb. Rafiq Ağayev barəsində həbs qəti imkan tədbiri seçilib. Əməliyyat tədbirləri davam etdirilir. Rövşən Əliyev, Röya Qarabağlı, ASTV Xəbər.
Ağdaş rayonunun Qaradağlı kəndində yük maşını yanıb. Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin qüvvələrinin operativ müdaxiləsi sayəsində KAMAZ markalı yük avtomobilinin kabinasında baş verən yanğın qısa müddətdə söndürülüb. Alovun yük maşınının digər hissələrinə keçməsinin qarşısı alınıb. Əskər yola salma mərasimində avtoxuliqanlıq hərəkətləri edərək görüntüləri sosial mediada paylaşan Astara rayonu sakinləri həbs edilib. Hadisə Bakı-Astara şosesində baş verib. 1994-cü il təvəllüdlü Vüsal Məhərrəmov, 1996-cı il təvəllüdlü Eltun Məmmədov, 2000-ci il təvəllüdlü Raqib İdrisov, 1996-cı il təvəllüdlü Namiq Qasımov və 2000-ci il təvəllüdlü İsaq Zayidov idarə etdikləri avtomobillərlə magistral yolda təhlükəli manevrlərlə həm özlərinin, həm də digər yol hərəkət iştirakçılarının həyat və sağlamlıqlarını təhlükəyə atıblar. Hadisədən sonra həmin şəxslər Baş Dövlət Yol Polisi İdarəsi əməkdaşları tərəfindən saxlanılan sürücülərin hər biri bir il müddətinə sürücülük hüququndan məhrum edilməklə 15 sutka həbs cəzası alıblar. İyulun 8-i günün ikinci yarısından Bakı şəhəri və Abşeron yarımadasında güclü külək əsəcəyi gözlənilir. Lakin hazırda Bakıda havanın hərarəti 36 dərəcədir. Hava isti, həftənin şənbə günü olduğundan çimərliklərdə sıxlıq müşahidə olunur. İndi biz təəssüratlarını öyrənmək üçün əməkdaşımız Ayşəm Rüstəmovaya bağlanırıq. Salam Ayşəm, eşidirik səni. Salam, hər vaxtınız xeyir. Hazırda biz Şıx çimərliyindəyik və gün orta saatları olmasına baxmayaraq çimərlikdə insanların qələbəliyi nəzərə çarpır. Bununla bağlı deyim ki, bugün 36 dərəcədə Bakıda istilik olacaq, suyun hərarəti 30 dərəcəyə yaxın olacaq və axşam saatlarına doğru insanların sıxlığının artacağı gözlənilir. Fövqəladə Hallar Nazirliyi suda təhlükəsizlik qaydalarına əməl etməklə bağlı bir sıra tövsiyələr irəli sürür. Söhbət çimmək üçün nəzərdə tutulmamış ərazilərdə çimməyin qadağan olmasından gedir. Ümumiyyətlə çimmə zonasında işarələnmiş sərhədlərdən kənara üzmək olmaz. Sərxoş halda çimərliyə gəlmək və çimərlikdə spirtli içki qəbul etmək qadağandır. Çimərlikdə gecələmək və yaxud da suda kobud hərəkətlər etmək, çimərlik ərazisini məişət və digər turlantılarla zibilləmək olmaz. Bundan başqa Fövqəladə Hallar Nazirliyi bildirir ki, uşaqlar yalnız böyüklərin müşayiəti ilə çimərlikdən istifadə etməlidir. Onlar nəzarətsiz qoyulmamalıdır. Xilasedicilərin çağırış və tələblərinə sözsüz əməl edilməlidir. Xəbərdar edici nişanların və lövhələrin tələblərinə əməl olunmalıdır. Hava qaraldıqdan sonra suya daxil olmaq təhlükəlidir və ümumiyyətlə mütəxəssislər bildirir ki, çimərlikdə dincəlmək üçün, istirahət etmək üçün səhər saat 9-dan axşam saat 21-ə qədər olan vaxt daha çox uyğundur. Gün orta saatlarında günəşdən qorunmaq lazımdır, çünki insan həyatı üçün təhlükəli ola bilər. Və deyim ki, bugün istirahət günü olduğundan, şənbə günü olduğundan çimərliklərdə insanların çoxluğu, sıxlığı nəzərə çarpacaq və xoş çimərliyə gələnlərə xoş istirahətlər, xoş günlər arzulayıb sözü sizə ötürürəm. Çox sağ ol Ayşəm, ətraflı məlumata görə. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunları idi. Efirimizi isə üç bucaq verilişi davam etdirəcək. Sağ olun, salamat qalın.